Bu ana kimi də bu həftə. Oğlu müğənni Kərim Abbasovu hansı həmkarı ilə səhv salır? Fərqi yox, hansımız efirdə gördük, hamı üçün o papa idi. Hansı hallarda analar skaliozla bağlı həyəcan təbili vurmalıdır? Əlimizi qoyduğumuzda minimal bir fərq varsa burada skaliozun birinci dərəcəsinə şübhələnə bilərik. Bəh-bəh, ev üsulu ilə hazırlanan çips resepti. Əlbəttə ki, sağlam üsulla hazırlanan cipslər olacaq. Uzun fasilədən sonra Barışın kino teatr həyəcanı. Gedirik Barışla fantastik bir film izləməyə. Və qılınc oynadan qızlarımızın arzusu. Söz verirəm ki, qızıl medalların hamısını mən Azərbaycana gətirəcəm. Bu ana kimi dediklərimiz və daha çoxu bazar günü saat 12-də Xəzərdə.